Hamıya salam, sünni intellekt. Yəqin ki, bu sözü hər gün eşidirsiniz. Bəs heç düşünmüsünüzmü? Bütün bu səs-küy haradan başladı? Gəlin, birlikdə bu möhtəşəm səyahətə çıxaq və görək sadə bir fikir, necə oldu ki, bütün dünyamızı dəyişən bir reallığa çevrildi. Baxın, hər şey məhz bu sadə, amma eyni zamanda ağlasığmaz dərəcədə dərin sualdan başlayır. Bir maşın həqiqətən də düşünə bilərmi? Bu sual 10 illiklər boyu minlərlə alimin yuxusunu qaçırıb, bütün bir elm sahəsinin yaranmasına səbəb olub və bizim bugünkü söhbətimizin də tam mərkəzində dayanır. Gəlin zamanda biraz geriyə gedək. Lap əvvələ, hər şeyin başladığı o nöqtəyə. Süni intellektin hələ sadəcə bir neçə parlaq zəkanın xəyalında olduğu, maşınlar düşünə bilər fikrinin fantastika sayıldığı bir dövrə. Və budur, o tarixi məqam. Tarix 1956-cı il, məkan isə Dartmouth College. Bir qrup alim çox cəsarətli, hətta o dövr üçün biraz dəlicəsinə səslənən bir ideya ilə bir araya gəlir. İnsan zəkasının hər bir cəhətini, hər bir detalını bir maşınla simulyasiya etmək. Və məhz burada bu cəsarətli layihəyə bir ad verdilər. Süni intellekt. Bu, rəsmi doğum günü idi. Yaxşı, ideya ortaya atıldı, ad da qoyuldu. Bəs sonra? Elə hər şey ravan getdi? Heç də yox. Bu ideyadan bugünə gələn yol əsl enişli yoxuşlu bir yola bənzəyir. Böyük ümidlər, dərin məyusluqlar və sonra da inanılmaz geri dönüşlər. Gəlin bu həyəcanlı səyahətə birlikdə baxaq. Bax, bu zaman xət-xətti əsl atraksiyon kimidir. 1956-da böyük bir həvəslə başlayan bu xəyal 70-ci illərdə si qışı adlanan bir dövrlə demək olar ki, dondu. Pullar kəsildi, proyektlər dayandı, ümidlər tükəndi. Amma sonra, 1997-ci il, bütün dünya nəfəsini tutub IBM-in Deep Blue adlı superkompüterinin dahi şahmatçı Harry Kasparovu məğlub etməsini izlədi. Bu, əsl dönüş nöqtəsi idi. Və nəhayət, 2012-ci ildəki əsl partlayış. AlexNet adlı bir model şəkilləri insan dəqiqliyi ilə tanımağı bacardı və dərin təlim adlı yeni bir dövrün qapılarını taybatay açdı. Bax, o 2012-ci ildəki partlayış bizi birbaşa bugünə gətirib çıxarır. İndi hər yerdə eşidirik. Süni intellekt, maşın təlimi, dərin təlim. Yaxşı, bu sözlər arasındakı fərq nədir? Gəlin bu müasir alətlər qutusunu açaq və hər birinin nə olduğunu aydınlaşdıraq. Gəlin ən yuxarıdan başlayaq. Süni intellekt. Təsəvvür edin, bu, hər şeyi əhatə edən nəhəng bir çətirdir. Bu çətirin altındakı hər şeyin bir məqsədi var. İnsan kimi düşünən, öyrənən və problemləri həll edən ağıllı maşınlar yaratmaq. İndi o böyük çətirin biraz altına enək. Maşın təlimi o böyük süni intellekt hədəfinə çatmaq üçün bir üsuldur, bir yanaşmadır. Buradakı əsas fərq odur ki, biz maşına hər qaydanı tək-tək demirik. Əvəzində ona çoxlu, amma çoxlu məlumat veririk və deyirik ki, get qaydaları özün kəşf elə. Və indi gəldik ən dərin qata, dərin təlim. Bu, maşın təliminin daha güclü, daha mürəkkəb bir növüdür. Ən əsas fərqi isə onun ilhamı haradan almasıdır, bizim öz beynimizdən. Bəli, dərin təlim modelləri beynimizdəki neyronların bir-birinə bağlılığından ilhamlanan süni neyron şəbəkələri üzərində qurulub. Bugün gördüyümüz o ağlasığmaz nəticələr var ha, məhz bu yanaşmanın məhsuludur. Yəni, qısacası, bunları iç-içə keçmiş matryoşka kuklaları kimi düşünə bilərsiniz. Ən içdəki ən kiçik kukla dərin təlimdir. O, özündən biraz böyük olan maşın təlimi kuklasının içindədir. Və bunların hər ikisi də ən böyük kuklanın, yəni süni intellektin içində yerləşir. Bax, bu əlaqəni anlamaq, müasir si dünyasını başa düşmək üçün açardır. Və gəldik bəlkə də ən vacib məqama, əsl aha anı, bax budur. Ənənəvi proqramlaşdırmada necə idi? Biz kompüterə qaydaları və məlumatları verirdik, o da bizə cavabı çıxarırdı. Maşın təlimində isə, inanırsınız, hər şey tərs üzünə çevrilir. Biz ona məlumatları və cavabları, yəni nəticələri veririk, o isə bu ikisi arasındakı əlaqəni, yəni qaydaları özü öyrənir. Bu, sadəcə bir yenilik deyil, bu, hesablama tarixində tam bir düşüncə inqilabıdır. Məhz bu qaydaları özü öyrənməz super gücü sayəsində ortaya yeni bir şey çıxdı, generativ süni intellekt. Bu modellər sadəcə verilənləri anlamaqla qalmır, öyrəndikləri qaydalardan istifadə edərək sıfırdan tamamilə yeni və orijinal məzmun yaradırlar. Mətinlər, heyrətamiz rəsm əsərləri, hətta musiqi, yəni yaradıcılıq artıq təkcə insanlara məxsus deyil.
maşınlar da yaradıcı olmağa başlayır. Yaxşı, bütün bunları eşitdik, amma bu dərin təlimin beyni dediyimiz o neyron şəbəkələri əslində necə işləyir axı? Gəlin pərdə arxasına keçək və bu mürəkkəb sistemi çox sadə bir nümunə ilə anlamağa çalışaq. Təsəvvür edin, balaca bir uşağa kişiyi necə öyrədirik? Ona müxtəlif pişik şəkilləri göstəririk, deyilmi? Neyron şəbəkəsi də eyni ilə belə öyrənir. Birinci addımda ona minlərlə, hətta milyonlarla pişik şəkli yedizdirilir. İkinci addımda o bu şəkillərdəki ortaq cəhətləri tapmağa çalışır. İti qulaqlar, bığlar, xarakterik göz forması və s. Sonra qarşısına yeni bir şəkil çıxanda bir təxmin edir. Məncə bu pişikdir. Və ən vacib məqam 4-cü addımdır. Əgər səhv etsə, geri qayıdıb öz daxili bağlantılarını tənzimləyir. Sanki öz-özünə deyir ki, deyəsən səhv etdim, gələn dəfə bu xüsusiyyətə daha diqqətli olaram. Bu proses milyonlarla dəfə təkrarlanır və nəticədə o, pişiyi inanılmaz dəqiqliklə tanımağı öyrənir. Beləliklə, bir fikrin necə doğulduğunu, enişli yoxuşlu yollardan keçərək necə inkişaf etdiyini və hətta o sirli beyninin necə işlədiyini anladıq. Yaxşı, bəs bütün bu tarix, bu texnologiya bizə nə? Bunun bizim gündəlik həyatımıza nə dəxli var? Niyə bu qədər vacibdir? Artıq bu hansısa uzaq gələcəyin texnologiyası deyil, baxın, həkimlərə xəstəlikləri daha tez tapmaqda kömək edən tibbi diaqnostika sistemlərində. Sevdiyiniz filmləri, musiqiləri sizə təklif edən o ağıllı tövsiyə alqoritmlərində. Yollarda hərəkət edən sürücüsüz avtomobillərdə və ya elə cibimizdəki səsli köməkçilərdə. Süni intellekt fərqinə varmasaq da artıq həyatımızın bir parçasıdır və hər günümüzü səssizcə formalaşdırır. Və bu söhbəti sizi dərin düşüncələrə apara biləcək bir sualla bitirmək istəyirəm. Bütün bu potensialı, bu gücü nəzərə alsaq, bu sual hər gün daha da aktuallaşır. Süni intellekt bəşəriyyətin ən böyük kəşf olacaq, yoxsa sonuncusu? Bu hekayənin növbəti fəslini biz yazacağıq. Cavab isə bizdən asılıdır. Həqiqətən də düşünməyə dəyər.